Salam, hörmətli izləyicilər. Biz Salazlıqın Nərmanov rayon məhkəməsinin önündəyik. Bugün Qubad bəyin səhhəti ilə bağlı növbəti məhkəmə proses gedir. Onun vəkili vəsadət verib Qubad bəyin müalicə mərkəzinə göndərilməsini tələb edir və hal-hazırda məhkəmə başlayıb. Qubad bəyin partiya üzvləri və onu sevənlər, dəstəyənlər, başqa partiya üzvləri, nümayəndələr daha doğrusu Qubad bəy dəstək üçün gəliblər buradadırlar. Məhkəmə prosesi davam edir. Məhkəmənin sonucunu birazdan sizə vəkil özü açıqlayacaq. Xahiş edirəm, kanalımızda qalın, kanalımızı bəyənin, abunə olun. Bəy, xoş gördük sizi. Bugünkü məhkəmə prosesi mahiyyəti nədən ibarətdir? Bax da, izləyicilərimizə məlumat verədiniz. İstər vəkillər vasitəsilə, istər yoxlamaların, tibbi yoxlamaların nəticəsi olaraq Azərbaycan ictimaiyyətinə məlumdur ki, Qubad bəyin səhhətində kifayət edici ciddi problemlər var. O problemlər getdikcə daha kəskin xarakter alır. Vəkillər Qubad bəyin indiki mərhələdə müalicə müəssisəsinin köçürülməsi ilə bağlı iddia qaldırıblar, şikayət veriblər və bugün konkret bu məsələyə baxılır. Sizcə təmin olunacaq mı? Yəni, nə düşünürsünüz? Dəfələrlə məhkəmə, artıq 26-27-ci məhkəmədir bildiyim qədər. Artıq 29-cu məhkəmədir. 29-cu məhkəmədir. İndiyə qədər də heç bir vəsadət təmin olunmayıb. Demək olar ki, bir cüzi bir qism ki, ailə ilə görüş, vətəl bu zəngi. Yalnız bir şikayət təmin olunub, bu da qismən. Qismən. Ailə üzvlərinə telefon danışıqla icazə verilir. O da qismən. Bugünkündən ümidiniz var mı? Nə düşünürsünüz? Ümumiyyətlə... Çünki Avropadan bu qədər baskı var, artıq sanksiya qapıda deyilə yazırlar. Belə deyək də... Bundan hökumət geri adım ata bilərmi? Bu humanist bir adım hesab oluna bilər. Amma humanizmin özü bir ədalət prinsipinə söhkənir. Hakimiyyət ədalətli olardısa, yalandan şərliyi Qubad bəyə həbs etməzdi. Və bugünkü məhkəmənin də hər hansı bir humanist adım gözləmir. Bir də sizə bir sözüm var. Mən bir gecə yatmadım. 2023-cü il üçün bir yekun həbslərlə bağlı çıxartdım. Say hesabı 70 oldu. Demək, bir ildə 2023-cü ildən bugünə qədər 70 nəfər insan, eləsi var 2 dəfə inzibati də olsa, həbs olunubdu. Ölkədə 70 dənə siyasi məhbus qeyd olunubdu bir ildə. Hələ bəzi araşdırmalarda bəzi dindar qardaşlarımızın sayısını, adlarına çata bilmədim. Kütləvi biliriz ki, səbəb bu barədə nə deyə bilərsiniz? Bax, ölkədə bu günləri, bu qədər siyasi prosesdə, bu qədər məhbus olduğu halda yenidən erkən seçkə getmə var. Yenidən namizədliyini verir. Bax, buna fikriniz nədir, nə deyə bilərsiniz? Ümumiyyətlə, bu həbslərin arxasında çox böyük siyasi məqsədlər dayanır. Mən bunu, ümumiyyətlə, Qubad bəyin həbsindən başlayırıq üzü bu yana. Bu həbslərin bu və ya digər formada birbaşa məhz seçkidən sonraki mərhələdə Azərbaycanın siyasi istiqaməti seçimi ilə bağlı bir adım atacaq düşüncəsindəyəm. Bu məsələlərin əksəriyyəndə Rusiyanın təsirini görürəm bir mənalı şəkildə. Və apar-topar bu cür tələm-tələsik ehtiyac olmadığı bir zəmində, bir şəkildə seçkilərin təyin olunması, eyni zamanda Zahid Orucun açıqlamalarında güya Azərbaycan dövləti üçün yaxın perspektivdə bir təhlükənin olacağı düşüncəsindən yana hesab edirəm ki, gəlinmiş bir nəticədir. Hakimiyyət beynəlxalq səviyyədə Azərbaycan hakimiyyəti ilə bağlı ortalığa qoyulan iradənin, ortalığa qoyulan təşəbbüslərin, təziqlərin nəticəsi olaraq bu adıma gedib və yalnız və yalnız öz çıxarlarına yanaltılmış adımdır seçki prosesinə qoşulmaqları. Və düşünürəm ki, Azərbaycan dövlətinin mənafini xidmət etmir. Oldu, təşəkkür edəm, sağ olun. Sağ olun. Onların fəaliyyətində problemlər, fəsadlar yaradır və Qubad müəllimin şəkər xəstəliyinin hələ də normallaşmaması nəticəsində ürəyində əlavə xəstəliklər əmələ gəlib. Diastolik disfunksiya əmələ gəlib, hipertrofiya əmələ gəlib, sol mədəciyin, yəni qalınlaşması xəstəliklər əmələ gəlib. Yəni, hal-hazır ki, Qubad müəllimin həm tibbi xidmətlə əhatə olunma vəziyyəti, həm ümumiyyətlə müayinə vəziyyətini, müayinə və analizlərlə əhatə olunmasını mən ailəsi kimi qeyri-kafi qiymətləndirirəm və hökumət də həm baxmayaraq hesab edir ki, Avropa Məhkəməsini o saxta göstəricilər göndərməklə
aldadır. Yox, elə deyil. Avropa Məhkəməsi həmin göstəriciləri bizə göndərir. Ailəsinə göndərir, vəkillərə göndərir və biz ona xüsus şərhlər yazırıq, əsaslandırılmış şərhlər yazırıq. Eyni zamanda Qubat müəllim özü də bununla bağlı xüsusi ingilis dilində bir hökumətin cavabları ilə bağlı, suallara cavabları ilə bağlı xüsusi bir şərh yazmışdı. Çox təəssüf ki, Bakı İstintaq Tədqiqatxanasının rəhbərliyi həmin şərhin, həmin iki səhifəlik izahatın vəkillərə verilməsinə mane oldu. Onu Qubat müəllimdən götürdülər və nə vəkillərə verdilər, nə geri qaytardılar. Təbii ki, Qubat bəyin ilk düşündüyü şey səhərdir və bu normaldır. Amma ölkədə də müəyyən siyasi proseslər gedir. Bununla bağlı hər hansı bir şey deyilmi? O, siyasi proseslərlə bağlı ümumiyyətlə mən Qubat müəllimdən hər hansı məsələni müzakirə eləmirəm. Çünki bununla bağlı Qubat müəllim ADR hərəkəti ilə, onun rəhbəri ilə, vəkil Fəxrəddin müəllim ilə vasitəsi ilə əlaqə saxlayır, tapşırıqlarını verir və onlarla bağlı müzakirələrini aparır. Yəni, bu məsələlərlə bağlı mənim hər hansı bir məlumatım yoxdur, onu siz hərəkətdən, ADR hərəkətini ala bilərsiniz. Deməli, bizim bu məhkəmə prosesi, biz Tibb Baş İdarəsindən şikayət etmişdik ki, Qubat müəllim səhhəti ilə bağlı ciddi nəzarət etmirlər, bizim müraciətlərimizə cavab vermirlər və onun səhhətinə qeyri-ciddi yanaşırlar. Bununla bağlı şikayət etmişdik. Tələbimizin digər hissəsi müalicə müəssisəsinə dərhal köçürülməsi ilə bağlı idi. Siz bilirsiniz, Qubat müəllimin hərəkətində çətinlik yaranıb və biz onu, ailəsi ona çəlik gətirmişdi ki, çəlikdən istifadə edərək hərəkət etsin. Amma o da verilməmişdi. Bununla bağlı müraciətlər etmişdi. Çox təəssüf ki, məhkəmə bizim şikayəti icraata qəbul etməkdən imtina elədi və indi biz ondan çox güman ki, apellyasiya şikayət verəcəyik. Nə deyir? Yəni deyir, sağlamdır bu adam, müalicə yollamırlar. Bunlar nəyə görə belə qərar verir? Hər dəfə gəlirsiniz bir nə isə Qubatla əlaqədar məhkəmə apellyasiya verirsiniz, məhkəmə müraciət edirsiniz. Heç bir təmin olunmur. Bu başın nümayəndələri söylədilər ki, müalicə müəssisəsinə köçürülməyi belə məsləhət deyil. Yəni bu saat vacib deyil. Ona görə də yəni səhhəti normaldır və kifayət qədər nəzarət var. Ona görə deyir ki, ehtiyac görmürük ki, o müalicə məsələsi. Apellyasiya məhkəməsinə müraciət olunur. Dibeydə xanım özü iştirak elədi. Özü necə idi? Siz gördünüz, özüm yeçiz. Səhhəti. Belə də, yəni, həmişəki kim idi, yəni, bir yenilik yoxdur. Özü də səhhəti ilə bağlı xüsusi nüansları məhkəmənin diqqətinə çatdırdı və bildirdi ki, buna görə davamlı olaraq həkimə ehtiyacı var ki, həkim onu nəzarət eləsin, həmişə baxsın. Bakistanın təqiqxanasında belədir ki, o gərək müraciət etsin, sonra həkim müayinə edir və ancaq müayinə edir. Yəni, müalicə necə keçməlidir, hansı müalicələrdən keçməlidir, bu barədə bizim məlumatımız yoxdur. Ona görə istəyirdi ki, elə ciddi belə həkim nəzarətində qalmaq üçün müalicə məsələsinə köçürülsün, amma tibb baş idarəsi söylədi ki, bunu bizə həkimlər məsləhət görmür. Zibidi xanım, Qubat bəy özü danışdı məhkəmədə, bəli. Söz verildi mi? Bəli. Nə dedi? Uzun çəkdi məhkəmə belə? Hə, nə bilim, hamımız danışdıq. Nə, Qubat bəy özü nə dedi məhkəmədə, ümumiyyəcə? Yəni, öz fəaliyyətindən məhkəmənin diqqətinə çatdırdı, özünün xəstəliklərini, Bakı İstintaq Tədqiqatxanasında gördüklərini. Yəni, belə hamısını dedi də məhkəmənin diqqətinə çatdırdı. Təşəkkür edirik, Zibeydə xanım, sizə çox yoldur. Sağ Hörmətli izləyicilər, bu gün Nərmanov rayon məhkəməsində Qubat bəyin səhhəti ilə bağlı keçirilən məhkəmə prosesində yenə həmişəki kimi verilən şikayətə baxılırdı və təmin olunmadı. Onlar duyduğumuz kimi vəkil bu barədə apellyasiya məhkəməsinə müraciət edəcəyini bildirdi. Xahiş edirəm, kanalımızı bəyənin, kanalımızda qalın, videomuzu paylaşın. Bəyənin ki, ölkədə baş verən bütün prosesləri hər kəsə çatdıra bilək. Sağ olun, sağlıqla qalın.